İran prezidenti Məsud Pezeşkiyan təcili olaraq Qətərin paytaxtı Dohaya səfər edib. O, Dohada Qətər əmiri Şeyx Təmin bin Həmad Əltani ilə görüşüb. İranın İsrailə hücumu və İsraildən gözlənilən cavab fonunda Pezeşkiyanın qəfli səfəri olduqca maraqlıdır. Qətər Fars körfəzinin digər ərəb ölkələri ilə müqayisədə ərəb dünyasında hegemonluğa can atan ölkədir. Əltani sülaləsinin qərblə çox gözəl münasibətləri var. Ticarət əlaqələri xüsusilə yüksək səviyyədədir. Ancaq rəsmi Doha ərəb millətçiliyini ön plana çəkir. Digər ərəb ölkələrinə nisbətən Amerika Birləşmiş Ştatlarının bu ölkədəki hərbi mövcudluğu olduqca zəifdir. Qətərdə Amerika Birləşmiş Ştatlarının cəmi bir hərbi bazası Al Udeid Airbus yerləşir. İndiki əmirin atası 1995-2013-cü illərdə ölkəni idarə etmiş Şeyx Həmad bin Xəlifə Əltani millətçiliyi önə çəkərək Fələstin məsələsinə ən güclü dəstək verən ərəb liderlərindən biri olub. Eyni zamanda Körfəzin ərəb ölkələri arasında güclü əlaqələrin qurulmasında da onun xidmətləri danılmazdı. Qətər bu siyasəti hazırda da davam etdirir. Ölkə bugün Körfəzin ən güclü dövlətidir. Pezeşkiyanın Dohaya ziyarətindəki əsas məqsəd məhz budur. İran yaxşı bilir ki, İsrailin hücumu zamanı ilk hədəf məhz ölkənin sənaye mərkəzi olan Körfəz sahili bölgələri olacaq. Tehran bunun qarşısını almağa çalışır. Çünki İranın iqtisadi gücünün 95%-i məhz Körfəz ölkəsinin payına düşür. Bu ərazinin İsrailin hədəfinə gəlməsi İranın iqtisadi cəhətdən çökməsinə səbəb olar. İsrailin qarşısını bu məsələdə ala biləcək yeganə ölkə məhz Qətərdir. Bu ölkənin İsrailə təsir vasitələri güclüdür. Rəsmi Doha Həmas liderlərinə sığınacaq verərək və Həması maliyyələşdirməklə Fələstin məsələsini konkret əlinə alıb. İranda Məsud Pezeşkiyanın and içmə mərasimində öldürülən Həmas lideri İsmail Haniyə də uzun illər idi ki, məhz Qətərdə yaşayırdı. İsrail Haniyəyə qarşı Qətərdə sui-qəsd həyata keçirmədi. Yahudi dövlətinin Fələstin məsələsini əsas müzakirə etdiyi ölkə də məhz Qətərdir. Çünki bu ölkənin faktiki olaraq Həmas başda olmaqla Fələstindəki silahlı qruplara təsir imkanları böyükdür. İran prezidenti Qətər əmrindən İsrailə təzyiq etməsini istəyir. Təbii ki, bunun müqabilində Dohanın da Tehrandan istəyi olacaq. İran hazırda Körfəz bölgəsində yüksək səviyyəli hərbi kontingent saxlayır. Bu, Körfəz ölkələrinin təhlükəsizliyini təhdid edir. Qətər bir neçə dəfə İrandan Körfəz ətrafı hərbi birliklərini azaltmağa təklif etsə də, İran rəhbərliyi bunu qulaq ardına vurub. Hazırda Qətərin əlinə bu məsələni yoluna qoymaq üçün əla fürsət keçib. Rəsmi Doha, İranın hərbi aktivliyini zəiflətməklə daha çox qərb investisiyasını Körfəzə cəlb etməyi düşünür. İran da digər ərəb ölkələri ilə müqayisədə Qətərlə rahat şəkildə anlaşa bilər. Bunun birinci səbəbi iqtisadi amillərdir ki, Qətər neftin qiymətinin çox da oynamasını istəmir. Hazırda bu ölkənin iqtisadiyyatı böyük ölçüdə neft sektorundan asılı vəziyyətdədir. Əltani sülaləsi qiymətlərin stabil qalmasında maraqlıdır. İkinci bir məsələ isə Qətərin ərəb dünyası içində İranla ən yaxşı dil tapa biləcək ölkə olmasıdır. Səudi Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri və Yordaniya kimi ölkələrin İranla münasibətləri daha pisdir. Məsud Pezeşkiyan maksimum dərəcədə çalışır ki, Əmir Əltanini razı salıb İsrailin Körfəz təhlükəsini aradan qaldırsın. İran prezidentinin buna nail olub-olmadığını isə hadisələrin gedişi göstərəcək.